20 ноября днем в офисе Абзац Медиа и в квартире ее директора Ульвы Гасанлы прошли обыски. Адвокат Гасанлы Зибейда Садыгова сообщила, что полицейские обнаружили в офисе 40 тысяч евро. В Абзац Медиа заявили, что эти средства им не принадлежат и что это сценарий, придуманный следственными органами, чтобы намеренно прекратить их деятельность и выдвинуть обвинения против Ульвы Гасанлы. Полиция также обыскала квартиру шеф-редактора Абзац Медиа Севин Шагиф Кызы. Ülvi Həsəninin həbsi birbaşa İlham Əliyevin sifarişidir. Çünki biz ölkə prezidentinin ailə üzvlərinə məxsus şirkətlərin Qarabağda necə qeyri-şəffaf mexanizmlərlə layihələr qazandıqlarını və o pulu dövlət büdcəsi hesabına orada iş görürük və gəlir əldə etdiklərini sübut etmişik və bu da təbii ki gözlənilən şəkildə onları hücumlandırıb. Amma biz bildiririk ki Ülvi Həsənli ya mən ya istənilən birimiz həbsdə olduğumuz halda belə bu işi davam etdirənlər var və düşünməsinlər ki, tək-tək şəxsləri həbs etməklə bu araşdırmaları dayandıra bilərlər. Bu baş verməyəcək və biz onları məyus etməyə davam edəcəyik. Maşına mindirilərkən onun gözünün altından zərbeyini vurublar və hazırda da onun gözünün altında biz yaymadığımız şəkillərdə də görünür ki, qırmızı cızıq işarəsi var və bu da onun işkəncəyə məruz qalmasının sübutudur. Daha sonra onu aparıblar Bakışar Baş Polis İdarəsində də yenə ona qarşı qeyri-insani davranış sərgiləyiblər və yenə orada da bildirib ki, ona yumruq vurublar və təpik zərbələri indiriblər. Абзац Медиа в последнее время известна своими расследованиями о коррупционных преступлениях. Biz heç bir halda ya polis, ya prokurorluq, istənilən halda prezident administrasiyası fərqi yoxdur. Heç bir dövlət qurumunun qarşısında göz qırpıq jurnalistika ilə məşğul olmaq istəmirik. Biz açıq sözümüzü, düzgün hesab etdiyimizi etməkdə davam edəcəyik və bildirmək istəyirik ki, onların deməli, Ülvi Həsənin saxlamaqda və ona qarşı saxta ittihamlar irəli ittiham sürməyə çalışmaqda məqsədləri odur ki, Abzas Medianın fəaliyyətini dayandırsınlar və bundan sonra ölkədə baş vermiş korrupsiya cinayətlərini açığa çıxaran, ortaya çıxaran jurnalistlər olmasın, media qurumları olmasın.